Prezidentin imzaladığı əfsərəncamına əsasən, bugün Ədliyyə Nazirliyinin Bakı Şəhər Probasiya İdarəsindən 13 məhkum cəzasını çəkilməmiş hissəsindən azad edildi. Əvvəlcə onlara azad olunmaları ilə bağlı sənəd Bakı Şəhər Probasiya İdarəsinin rəisi vəzifəsini icra edən Namiq İsmayılov tərəfindən təqdim edildi. Daha sonra onların ikisindən elektron qolbaqlar açılaraq çıxarıldı. 127.2.3 maddələrlə cəzalanmışdım. 1 il 8 ay icbari işləri ilə cəzalanmışdım. Cəzamın 1 ili başa çatmışdı. Geri hissəsi sağ olsun cənab prezident elədi. Bugünkü tədbir bəli çox xoş bir haldır. Cənab prezidentimiz həmişə insanların azadlığını, vətəndaşların əmin-amanlığını, onların ailəsinin əmin-amanlığını nəzərə alaraq humanist tədbirlər həyata keçirilmişdir. Və hüquqi islahatların bir daha bariz nümunəsi kimi bugün cinayət törətmiş şəxslər cəzanı çəkilməmiş hissəsindən azad edilmişlər. Bakı Şəhər Probasiya İdarəsinin qeydiyyatında olan 13 məhkum cəzanı çəkilməmiş hissəsindən azad edilmişdir. Qeyd edək ki, ölkə başçısı martın 18-də məhkum edilmiş şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb. Sərəncam ümumilikdə 625 nəfərə şamil olunub. Sərəncama əsasən azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş 475 nəfər cəzasının çəkilməmiş hissəsindən azad edilib. Azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 98 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıyadək azaldılıb. Ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 3 nəfərin cəzası 25 il müddətə azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənib.